Şuşa şəhərində erməni vandalizminə məruz qalan abidələrdən biri də 18-ci əsrdə yaşamış Azərbaycan şairi və ictimai-siyasi xadim Qarabağ xanının vəziri olan Molla Pənah Vaqifin Muzey Məqbərə kompleksidir. Heydər Əliyevin iştirakı ilə 1982-ci ildə Molla Pənah Vaqifin Muzey Məqbərə kompleksinin açılışı olub. Prezident İlham Əliyev qeyd edib ki, o 39 il əvvəl bu açılışda iştirak edib. Məqbərədə Vaqifin Şuşa həyatını əks etdirən dövrə aid 80-ə yaxın eksponat sərgilənib. 1992-ci il may ayında Ermənistan Silahlı Qüvvələri tərəfindən Şuşa şəhərinin işğal edilməsi nəticəsində kompleksin binası və burada sərgilənən eksponatlar məhv edilib. Şuşaya səfər çərçivəsində Prezident İlham Əliyev, Mehriban Əliyeva və Leyla Əliyeva Şuşa rayon icra hakimiyyətinin binası, Natavan Bulağı, Bülbülün Ev Muzeyi və Cıdır Düzündə doğulublar.